Salam əziz xanımlar, deməli bugün hot dog hazırlayacağım ve istedim bunun xəmirinin hazırlamasını sizlere bölüşüm. 4 yumurtaya 1 stəkan duru yağ əlavə edirik. 2 xorey qaşığı şəkər tozu, pesok yani əlavə edirik. 1 çay qaşığı duz, 1 stəkan yarım ilıq süt əlavə edirik. Deməli xanımlar, bu reseptimiz hardasa kilo yarım un üçün nəzərdə tutulub. Artıq reseptimiz hazırdır. Başlayaq qarışdırmağa. Xəmir hardasa maksimum yarım saat gözləmədə qalır. Üzərinə yumurtamızı çəkirik. Deməli, hot dogum artıq hazırdır. Çox yumuşaq, çox qəşəng, allı olmuş.